Beləliklə, minlərlə soydaşımızın beynində olan sualları mən bugün dilə gətirmək istəyirəm. Artıq bildiyiniz kimi Əli bəy anonsunu verdi ki, 19 oktyabrda keçiriləcək meeting son illərin ən izdihamlı aksiyası olacaq. Biz artıq Əli bəyin anonslarına diqqətlə yanaşmalıyıq. Ona görə ki, 8 oktyabrla bağlı pikettə də Əli bəy deyirdi ki, bu sıradan bir piket olmayacaq və həqiqətən də 8 oktyabr bunu sübut etdi. Ona görə də mən 19 oktyabrla bağlı sizdən soruşmaq istəyirəm. Əli bəy, sizdə bu inamı yaradan nədir ki, bu il son illərin ən izdihamlı aksiyası olacaq və əgər Bakı Şəhər İcra Hakimiyyəti razılaşdırmazsa, öz razılığını verməzsə, 19 oktyabr baş verəcəkmi? Sevinç Hanım, sualın ən mühüm və son hissəsindən başlayayım. Yəqin ki, hal-hazırda Azərbaycanda yüz minlərlə insan üçün, hal-hazırda bizi izləyənlər üçün ən vacib sual elə budur. Əgər bu mitinqə razılıq verilməsə, miting keçiriləcəkmi? Bəli, miting keçiriləcək. Azərbaycan Konstitusiyasının 49-cu maddəsinə uyğun olaraq biz Bakı Şəhər İcra Hakimiyyətini artıq xəbərdar etmişik. Biz Bakı şəhərində 3 meydan göstərmişik. Bu meydanlardan birini təklif etmişik. Ya Gənclikdə Tofiq Bəhramov adına stadionun qarşısı, ya Nərimanov parkının qarşısındakı meydanı, ya da 28 May metrosunun qarşısındakı meydanı təklif etmişik. Bu meydanlardan kənarda ağlabatan, amma uzaq olmayan meydanlara gedə biləcəyimizi, danışıqlara hazır olduğumuzu bildirmişik. Amma nə Miting komitəsi ilə danışan olmayıb indiyə qədər. Qanunla mitingə razılıq verib verməmək üçün də hal-hazırda son günlərdir. Mən istəyirəm ki, Azərbaycan vətəndaşları bilsinlər ki, həm Milli Şurada, həm Azərbaycan Xalq Cəbhəsi Partiyasında ciddi müzakirələr gedib və artıq qərar bundan ibarətdir ki, biz Konstitusiyanın bizə verdiyi hüquqdan istifadə eləyəcəyik. Bu mitingə ya razılaşacaqlar, konkret olaraq Ağlabatan bir meydanda, Bakının mərkəzindən uzaq olmayan, bizim təklif elədiyimiz, yaxud da bizimlə razılaşdırılacaq bir meydanda keçirilməsinə razılaşacaqlar. Razılıq olmayacağı təqdirdə hər kəs indindən bilsin ki, biz mitingi 19 oktyabr saat 3-də 28 May metrosunun qarşısındakı meydanda keçirəcəyik. Artıq bu barədə qərarımız var. Bizim bu addımımız qətiyyən qeyri-qanuni deyil. Konstitusiya bizə bu hüququ verib. Əslində Konstitusiyanı bu hökumətin məmurları pozurlar. Konstitusiya bizə deyir ki, biz mitinqi sərbəst şəkildə başqaları ilə təşkilatlanaraq icra hakimiyyətini xəbərdar etməklə keçirdə bilərik. Biz nəinki icra hakimiyyətini, bütün Azərbaycan hökumətini və bütün Azərbaycan xalqını xəbərdar etmiş olduq artıq. Biz konstitusion vəzifəmizi yerinə yetirmişik. Biz 19 oktyabrda artıq yetər deyib meydanlara çıxacağıq. Hökumətin hələ də 1-2 gün imkanı var ki, ciddi şəkildə düşünsün və razılıqla mitinqin keçirilməsi imkanından istifadə eləsin. Yox, əgər bu imkan olmayacaqsa, biz artıq 9 ay səbr etdik. Bizim 8-ci müraciətimizdir mitinqlə bağlı 19 yanvardan sonra. Bunun bir sonu olmalıdır. Biz nə vaxta qədər konstitusion haqlarımızın pozulması ilə barışmalıyıq? Biz nə vaxta qədər Konstitusiyaya zidd olaraq hansısa məmurlarının kefinin istəyinə görə razı deyilik deyib bu boyda millətin haqlarının qulaq ardına vurulması ilə barışmalıyıq. Ona görə də biz millətimizdən ciddi mesaj almışıq. Neçə müddətdir? Biz hər dəfə bu söhbətləri eləyəndə şərh bölümündə minlərlə insan miting tələb eləyirlər. Tələb eləyirlər ki, biz nəhayət sözdən işə keçək. Tələb eləyirlər ki, biz xalqa qəti söz deyək. Tələb edirlər ki, nəhayət Konstitusiyaya istinad edib meydanlara çıxaq və mən buradan bəyan edirəm ki, gün o gündür. 19 oktyabr mitingi təxirə salınmayacaq. Ya bu mitingə razılıq verəcəklər, ya da biz bu mitingi Konstitusiyaya istinad edərək keçirəcəyik.
Gün o gündür və 19 oktyabr mitingi keçiriləcək. Yəni, mən belə başa düşürəm ki, əgər Bakı Şəhər İcra Hakimiyyəti, əslində onun timsalında Azərbaycan rəhbərliyi, aydındır ki, İcra Hakimiyyəti səviyyəsində verilmir bu qərar. Bir kontr sizə təklif versə, məsələn, Bakının mərkəzində yox, Lükbatanda, nə bilim, İmişlidə, Cəllabatda, belə bir olan halda, yəni biz sizə razılıq veririk, başlıqlar da bu olacaq, Bakı Şəhər İcra Hakimiyyəti mitingə razılıq verdi. Amma Lökbatanda, İmişlidə, Cəllabatda, məsəl üçün, o zaman sizin qərarınız? Çox açıq bəyan edirəm, Sevinç xanım. Nəinki Lökbatanda, Ələtdə, ümumiyyətlə, bu barədə deməli, həm Milli Şuranın, həm Xalq Cəbhəsinin kəsin mövqeyi var. Bizim bu mövzuda gedəcəyimiz ən böyük kompromis millətin qarşısına bəyan edirəm, bizim məhsul stadionu ola bilər. Biz məhsul stadionundan daha geriyə heç yerə getməyəcəyik. Bütün başqa təkliflərin hamısı artıq bizim miting hüququmuzun pozulmağıdır. Əslində bilirsiniz, heç məhsul stadionuna da getməyə bilərik. Şəhərin mərkəzində azadlıq meydanıdır əsl mitinglərin yeri. Parlamentin qarşısıdır mitinglərin yeri. Prezident aparatının qarşısıdır mitinglərin yeri. 28 may meydanıdır. Əziz Bəyov keçmiş dairəsidir mitinglərin yeri. Şəhərin mərkəzində olur mitinglər. Bütün dünyada belədir. Dünyanı buraxın qalsın. Həmin Ermənistanda, Gürcüstanda mitinglər harada olur? Ermənistanın Respublika meydanında. Onlar üçün azadlıq meydanı bizim üçün nədirsə Respublika meydanı odur. Bəs Gürcüstanda harada olur? Parlamentin qarşısında. Ona görə də əslində bizim məhsul stadionu gedə biləcəyimiz sonuncu kompromisdir. Oradan o tərəfə, şəhərin ucqarlarına getmək fikrimiz yoxdur. Konstitusiya bizə bu hüququ verib, bu hüquqdan istifadə edəcəyik. Bədəli nə olursa olsun, o bədəli ödəməyə hazırıq. Mən əminəm ki, təkcə biz yox, millətimiz də artıq o bədəli ödəməyə hazırdır. Mən istəyirəm ki, burada bizə baxan həmvətənlərimiz də özlərini bu sualın cavabını versinlər. Ölkədə demokratik açılımın önünü açmaqdan ötürü, sərbəst toplaşma azadlığının önünü açmaqdan ötürü, Qarabağa azadlıq tələb eləyə bilmək imkanı qazanmaq üçün, övladlarımıza uşaq pulu tələb eləmək imkanı qazanmaqdan ötürü, seçki islahatı tələb eləmək imkanı qazanmaqdan ötürü, tibbi sığorta tələb etmək, maaşların, pensiyaların artırılmasını tələb etmək, insan haqlarına hörmət, siyasi məhbuslara azadlıq tələb etmək naminə, məhrumiyyətlərə hazırım mı? Hər kəs bu sualın cavabını versin. Ola bilsin ki, əlbəttə ki, bu addımı atacağımız təqdirdə repressiv bir Azərbaycan hakimiyyətindən söhbət gedir. Bizim hərəkətimizdə qanunsuzluq olmasa da, bizim hərəkətlərimiz konstitusiya çərçivəsində olsa da, amma bizə qarşı polis təhdidləri, hədələmələr, tutmalar, saxlamalar, şərləmələr ola bilər. Amma biz bunu gözə almışıq. Bəs siz necə, əziz həmvətənlər? Bizdən burada illərlə hərəkətə keçin deyənlər, mitinglərin haqqında qərarı verin deyənlər, gün təyin eləyin, arxanızca gəlirik deyənlər, əziz həmvətənlər, Qarabağ üçün biz hər şeyə hazırıq, övladlarımız üçün hər şeyə hazırıq, Azərbaycanda hakimiyyətin bir daha mənimsənilməməsi üçün, seçki islahatı üçün hər cür fədakarlığa hazırıq deyən əziz həmvətənlər, siz necə hazırsınızmı? Kütləvi şəkildə, dinc mübarizəyə hazırsınızmı? Bizim iştirak edəcəyimiz, təşkil edəcəyimiz mitingdə heç bir zorakılıq olmayacaq. Biz sizi sadəcə sərbəst toplaşma azadlığınızdan istifadəyə çağırırıq. Heç bir zorakılıqdan söhbət gedə bilməz. Açıq buradan bəyan edirəm. Zorakılıq qorxaqların əlində alətdir. Qorxaqlar özünün haqlı olduğuna əmin olmayanlar zorakılığa meyil göstərirlər. Bizim tərəfimizdən hər cür zorakılıq pislənilir və bizim çağırışımızla mitingə gələcək insanların hamısına zorakılıq qadağan edilir. Bizim fəallarımız orada minlərlə insan çəkiliş aparacaq. Hər bir təxribatçını özümüz ifşa eləyəcək. Heç bir təxribat keçməyəcək. Təxribatla Azərbaycan xalqını şantaj eləmək dövrü arxada qaldı. Sizin hər birinizə müraciət edirəm. Siz də fəal olun. Əgər olduğunuz yerdə təxribatçı görsəz, çəkin onların. Şəkillərini çəkin, videolarını çəkin. Hətta canlı yayım edə bilmirsinizsə də çəkin, sonra bir başqasına göndərərsiniz. Sübut olunsun. Bizim aramızda təxribatçılar olmayacaq. Hökumət özü təxribat eləmiş olsa da biz onu ifşa eləyəcəyik. Amma biz dinc mübarizə haqqımızdan da vaz keçməyəcəyik. Və dünya təcrübəsi göstərir ki, ən uğurlu mübarizə, ən qalibiyyətli mübarizə, ən nəticə verən mübarizə elə dinc mübarizədir.
Bəli, biz çıxacaq meydanlara, səsimizi qaldıracağıq, şuarlarımızı səsləndirəcəyik. Ola bilsin ki, həbs olunanlarımız olacaq. Olsun, bu vətən üçün, bu millət üçün, azadlığımız üçün verdiyimiz qurbanlar olacaq. Amma biz bu millətin önünü açacağıq. Biz nə vaxta qədər hüquqsuz yaşamalıyıq? Biz nə vaxta qədər ölkəmizdə hakimiyyətin zəbt edilməsilə barışmalıyıq? Ona görə də hesab edirəm ki, bəli, gün o gündür, bir daha vurğulayıram. 19 oktyabr mitingini keçirəcəyik. Hökumət əgər məsuliyyət hissini itirməyibsə, əgər Azərbaycanın dünyada olduqca neqativ mənada gündəm olmağını istəmirsə, biz çox dözdük. Biz çox bir tərəfli güzəştlər elədik. Neçə müddətdir, neçə aydır sizin bütün bu kaprizlərinizi nəzərə aldıq. Hər dəfə yox dediniz. Hər dəfə konstitusiya hüququmuzu əlimizdən aldınız. Biz bunların hamısına dözdük. İndi də məsuliyyətli olmaq növbəsi sizindir. Ya ağılla düşünəcəksiniz və bizim hüququmuza hörmət eləyəcəksiniz nəhayət, nəhayət başa düşəcəksiniz ki, bu xalqın qarşısını zorla kəsmək mümkün olmayacaq. Xalqı daha da qətiləşdirəcək öz mübarizəsində. Artıq sizin o ki, əvvəllər alışdığınız deyil xalq. Xalqımız artıq öz haqqını almaqda qərarlıdır. Bunu nəzərə alacaqsınız və konstitusiyaya hörmət eləyəcəksiniz. Yox, əgər konstitusiyaya hörmət etməyəcəksinizsə, onda konstitusiyaya biz hörmət eləyəcəyik və konstitusion hüququmuzdan vaz keçməyəcəyik. Şəxsən özüm 19 oktyabrda 28 may metrosunun qarşısında olacağam. Həmin aksiyada iştirak eləyəcəm və hər birinizə həmin aksiyada iştirak eləməyə çağırıram. Təşəkkür edirəm Əli bəy və siz əlbəttə ki, bizim izləyicilərimiz də bunun da fərqindədirlər ki, bu çağırış hakimiyyət tərəfindən necə qarşılanacaq, qorxu, vahimə, vəlvələ və aylardan bəri sözü gedən vətəndaşlar tərəfindən tələb olunan, razılaşdırılmamış aksiya artıq yaşıl işıq verilmiş olur. Siz də qeyd etdiniz ki, siz həbslər belə gözləyirsiniz, yəni qisas aktları gözləyirsiniz. Əgər bu baş verərsə, Əli Kərimli 19 oktyabr mitingini əngəlləmək üçün həbs olunarsa, bununla bağlı sizin sözünüz nədir? Nədən ibarətdir? Aksiya yenə də baş verməlidirmi? Əvvəlcə, Sevinç xanım, aydınlaşdırım ki, mənim hərəkətlərimdə, bax, bugün bu saat elədiyim çağırışlarda da heç bir qeyri-qanun əməl yoxdur. Yəni, mən həbs olunacamsa, bu qeyri-qanun olacaq. Bu, siyasi mübarizə aparmaq bacarığı olmayanların mənim mübarizəmə görə məndən qisas alması olacaq, bərbaşdan bunu deyim. Və bu, əlbəttə ki, siyasi həbs olacaq. Mən heç bir qanunu pozmuram, özü hüquqşünasam və bilirəm ki, qanunun sərhədləri haradan keçir. İkincisi, müxalifət partiya sədrini həbs eləmək elə asan məsələdə deyil, ölkə üçün, hökumət üçün kifayət qədər ciddi baş ağrısıdır. Amma əlbəttə ki, hökumət hesab eləsə ki, bu onu böyük xalq qəzəbindən qoruya bilər, onlar əvvəlki ənənəvi siyasətlərini davam elətdirə bilərlər, əgər hökumət əmin olsa ki, Əli Kərimlinin, ondan əlavə də daha 10-15, laf 30-40-50 nəfərin həbs olunmaq bu milləti durduracaq, onda əlbəttə onlar bu addımı atarlar və bu addımın atılma ehtimalı yüksəkdir. Bunu buradan açıq bəyan edirəm mən. Amma mən xalqımıza inanıram. Bu xalq neçə müddətdir deyir ki, biz artıq yorulduq, biz artıq bezdik, biz qamətimizi düzəltmək istəyirik. Bu xalq deyir ki, biz sizə etibar eləyirik, siz çağırın, biz gələk. Bu xalq yaxşı bilir ki, mən bir şəxsəm və mən hər zaman həbs oluna bilərəm. Əgər mənim həbs olunmağım bu xalqı durduracaqsa, əlbəttə ki, deməli biz azadlığa hələ də tam haqq eləmirik. Amma mən buna inanmıram. Mən əksinə düşünürəm ki, mənim həbs olunmağım nəinki 19 oktyabr mitingini təxirə salmır, əgər mən mitingə qədər həbs olunsam, əksinə 19 oktyabr mitingini müəyyən mənada biraz da olmazsa olmaz edir. Yəqin ki, o mitingin tələblərinin biri də artmış olar. Ümid edirəm ki, qədir bilən xalqımız həmin mitingdə həm də əgər bu səhvi eləsələr, məni həbs eləsələr, yəqin ki, həmin mitingə həm də Əli Kərimliyə azadlıq demək üçün gələrlər. Bu da bizim ümumişə bir töhfəmiz olar. Mən demişəm ki, mən məqamı tələb eləyəndə nəinki azadlığımı, canımı belə bu millətə verməyə hazıram. Bax, bu bir ilkin addım.
Mən azadlığımı belə verməkdən uf demədən bu addımı atıram. Millətimiz üçün halal olsun. Millətimiz azad olsun. Yüzlərlə Əli Kərimlilər qurban olsun bu millətə. Millətimiz azad olmalıdır. Biz qurbanlar verərək, fədakarlıqlar eləyərək, həbsxanalara dolaraq, həbsxanalarda boş yer qoymayaraq olsa belə azadlığımızı almalıyıq. Ona görə də əziz həmvətənlər, sizdən tək ricam budur. Qətiyyən ruhdan düşməmək, qətiyyən təslim olmamaq, qətiyyən öz güvənini sarsıtmamaq, hər biriniz təşkilatçı olun. Hər biriniz bu mitingi məndən də yaxşı təşkilatçısı ola bilərsiniz. Çağırışlar eləyin, ətrafınızı toplayın. Nə vaxta qədər biz bu hüquqsuzluqla, bu talanla, bu yalanla, bu anti-insani münasibətlə barışmalıyıq. Artıq vaxtdır bizimlə hesablaşmalıdır bu hakimiyyət. 50 ildən artıq iqtidarda olan bir ailə hakimiyyəti bu millətlə hesablaşmalıdır artıq. Artıq zamandır və hər kəs öz haqqını istəməlidir. Dinç, konstitusion, amma israrla, iradə ilə, mənəvi güclə, öz güvənlə biz öz haqqımızı tələb eləməliyik. Mən sizi əmin eləyirəm ki, biz haqqımızı alacağıq. Mən ona gün kimi aydın görürəm. Mən ona tamamilə əminəm. Biz haqqımızı alacağıq. Yetər ki, siz hamılıqla bu mübarizəyə qoşulun, bu iş biraz tez olsun. Bəli, hamılıqla qoşulmasaz, biraz da müddət uzana bilər. Amma biz onsuz azadlığımızı alacağıq. Mən görürəm ki, Azərbaycan xalqı bu əsarətlə barışmaq fikrində deyil. Azərbaycan xalqı onun varını, dövlətini talan edənlərin bu azğınlığına, harınlığına, sonsuzluğa qədər dözmək fikrində deyil. Azərbaycan xalqı cümhuriyyət ideya və prinsiplərindən əbədiyyən əl götürən deyil. Azərbaycan xalqı azadlığı haqq edir və biz o azadlığı alacağıq. Özünüzə inanın, millətimizə inanın və bilin ki, öz güvəni olan, özünü azadlığa hazır hesab eləyən bir milləti kimsə durdura bilməz.